Mən Məmmədov Tofiq Oğuzoğlu, Astar rayon Əkivan qəsəbəsi. Mən anadan olmuşam. Tofiq bəy, bizim kanala müraciət edəmsiniz, problemimiz nədə qalır? Problem qardaş ondan ibarətdir ki, 15 gün ondan qaba Milli Məclisdə Sosial Müdafiə Komitənin sədri Hadi Rəcəbin qabında oldu. Hadi Rəcəbi yuxarıda 2-ci mərtəbədə, 3-cü mərtəbədə, 8-ci mərtəbədə qabıda oldu. Özünü orada elə apardı ki, bu Allah bəndəsidir, əncə millətə, xalqa xeyir eləyən adamdır. Çay gətirdilər, obusu gətirdi, dedi, ikiz, mənim tarış balası. Məndən soruşdur ki, sənin problemin nədir? Mən də qarşıdım ona, dedim ki, mənim problemim dövlət sosial müdafiədəndir. Bacımla bağlı sosial yardım düzədə bilmir. Bu özünə jest deyənmək üçün naxadı telefonu götürdü, zəncirədi astar rayon deputatın köməsinə, Rəşad Mahmudovun köməsinə, Emin Mərimə. Dedi, bu adamın sosial yardımın işinə şəxsən özün girəsən, altda da yazarsan ki, Hadi Mərim tapşırığınla. Mənə dedi, hamısı o düzəcək. Başqa da bunun nə problemi var sadəcə, övrən bunun problemi düzə. Bu Emin Mərim də dedi ki, yaxşı, özünüz də orada idi. Emin Mərim də ona dedi ki, yaxşı. Bir gün sonra Emin Mərim qayıtdı, mənə zəncirədi, dedi, salam, Tofi, dedi, salam. Dedi, atanı göndər mənim yanına, atam gedib onun yanına. Atamı göndərdi ya sosial müdafiəyə. Sosial müdafiəyə deyib ki, bizə heç bir zəncəmir, heç bir adam bizə tapışılmıyor belə şey. Adi vətəndaşlar kimi, sən get bu sənəti düzət, o sənəti düzət, onu elə, onu elə. Sonra Emin Mərimdən xayiş elədim ki, dedim, bacım uşağı dövrət, Heydər Əyif fondi, Meyvan Əyif deyir ki, uşaqlar bizim gələcəyimizdir. Əgər uşaqlar dövrətin gələcəyi idisə, onun atası maddi doğumun imkanı yoxdur, uşaqı üçün məktəbə göndərsin. Dövrət tərəfindən uşaq təhsil şöbəsinə tapışırız ki, onun maddi doğumu, məktəb partaları, dəftər, kitabla təmin eləsinlər. Bu adam da mənə dedi, yaxşı. Atam da getmişdi təhsil şöbəsinə. Təhsil şöbəsinə dedi, bizə müraciət eləmir. Mən bir dənə şeydən almamıram. Əgər bir millət vəkili özünü deyir ki, 25 ildir mən bu posti tutmuşam, bu posti əldən buraxmaram. Ölənə qədəmə bu posta öləcəyəm. Bundan artı. Ona görə ki, bizim başımızın tarihində də belədir ki, öləndə də bu otaqdan başqa yerə çıxmıyor. Əgər bir millət vəkili özünə jest deyirsə, tapışırsa, onun obusu millət vəkili, obusu millət vəkili, onun sözünü əməl eləmirsə, əgər ondan, xalqçından millət vəkili olacaq. Olan xalqın millət vəkilidir, olan xalqın düşmənidir. Əgər Azərbaycanda prezident İlham Əliyev və onun birinci vissa prezidenti Meyvan Əliyev deyir ki, Azərbaycanda uşaqlar bizim gələcəyimizdir, uşaqlar bizim demokratiya gələcəyimizdir, bizim oğlumuzdur. Ancaq bu ölkə rejimi uşaqların gələcəyini məhv edirlər. Uşaqların gələcəyi uçuruma aparırlar. O səbəbə uçuruma aparır ki, uşaq birinci sinifə məktəbə gedir, partaya yoxdur. Onda mən də etiraz bildirmə üçün təhsil naziri ilə, bunu böyük bütün təhsil naziri, hamısı bilsin, etiraz bildirmə üçün uşağı məktəbə göndərmərəm. Uşağı birbaşa götürərəm, özümlə bağlı, Amerika səfirinin qabağında. Orada oturaram, ona görə ki, əgər uşaq partaya ola bilmir, məktəbə gedə bilmirsə, uşaqdan nə savad olacaq, nə gələcəyin demokratiyası olacaq. Düzdür, Azərbaycanda demokratiya, söz azadlığı yoxdur. Söz azadlığı bir dənə yerdə var, o da zindanda, Çürdaxanı yapışqanalarda. Söz azadlığı olsaydı, əcəm Meyman Hüseynov kimi, Seymur Həziz kimi, Gözəl Bayramov kimi, İgid xanımlar içərdə olmazdılar. Azərbaycan rejimi bunu bilir. Kim ona sabunlanır, 72 sabunla ona yatağı olunur. Kim əcəm ona dövlət büdcələrindən talanı eləyirsə əcəm, onun vəzifəsi artır. Məsələn, 2 gün bundan qabaq, Energetiyada etibar pil verdiyini işdən çıxartdılar, obusunu gətirdilər. Nə səbəcələ obusunu gətirdilər? Bilirsən, qarda, ona görə ki, hər ışığa 20 manat artıq yazdılar. Bu da ölkə başçısının xoşuna gəldi. Gördü ki, ay sağır, sən korrupsiya əməli yaxşı bacarırsan, sən bizə lazımsan.
Onu götürdüler, vazifaya koydular. Azərbaycanda mamurlar və deputatlar və nazirlər xalqın dərdinə şərik olmurlar. Həncə avaradırlar, harada görürlər ki, ışıq yoruyu oranı tarasınlar. Harada görürlər, obüsü tarasınlar. Məsələn, mən inşaatçılar metodunun üstündə əlimdə limon satıram. Limon da çıxıb narko biznes. Narko biznesi iki gündən bir bölmə yapamırlar. Narkoman adam iki gündən bir bölmə yapamırlar. Mən isə iki gündən bir bölmə yaparlar. Dayı, səhər saat 8-də bölmənin qapısını açan kimi mən oradayım. Axşam saat 8-də bağlayan kimi mən oradayım. Gün ərzində 3 dəfə bölmə yaparlar. Sənə deyim, Bakı şəhərində bölmələr qanmıyım, mən gəzmir. Çoxunu da tanıyam, hansı adam hansı vəzifədə işləyir. 81 manat bu mənə cərimə yazır. Bu adam mənə cərimə yazır. Nədir? Ölkənin taradığı büdcəni mənim cərimənlə dondursunlar. Ölkəni taradığı milyardlarla mənim cərimə. Bunu Ramil Usubov bilmir ki, deyir, bizə göstəriş verir ki, bax, Sovetlə, Erdoğan Mərimlə və Bantaterizm rəisinin adı nədir? Bantaterizm rəisi. Bizə göstəriş verir ki, küçə ticareti bir dənə olmaz. Ona görə ki, Azərbaycanda mədəniyyət var, inkişaf var, gözəllik var. Azərbaycanda hansı mədəniyyətdə, hansı inkişafda danış, mənim üstün başına bu, 10 idi bu şalvarı geyinirəm. Özüm üstündə mən bir dənə şalvar geyinə ala bilmirəm. Hansı inkişafdan var danışır. 2 idi rayonə gedə bilmirəm. Bu hakimiyyət elə edib ki, hakimiyyət elə edib ki, məni rayonda sürgün edib bura. O vaxt necə Azərbaycanı, bilmem, Qırqızstana zaten sürgün edilir. Şimdi həmin şey benim başıma gəlir. Bir şey soracağım. Yani, hadi Rəcəbi ilə görüşəndən sonra sizin hansısa bir probleminizə kömək elədim hadi Rəcəbi? Hadi Rəcəbi ilə görüşəndən sonra bu adam özünü orada jest kimi apardı. Ondan sonra mənə işte, mənə bunu dedilər ki, mən savaşsız adamı heç yerdə yaza bilmirəm. Mənə rayonun deputatın köməkçisi Emin Məlum mənə zəng elədi ki, dedi ki, sən gəl, prezident İlham Əliyevdən, cənablardan, ölkə başçısından xahiş elə və Hadi Rəcəbə yalvar ki, sənin başıma duranın, sən o özün ki, obyektlə tikmişsən, özün də deyirsən ki, mənim adımındadır. O obyektdən cüzi miqdarda mənə bir az kömək elə, uğradığım pollarla mənə bir az kömək elə, mənim ayrıca vəziyyətimi yaxşı elə. Mən də savadsız adam yaza bilmirəm. Ona görə ki, oxusaydım, mən də Hadi Rəcəbi kimi gedədim, oturardım, başlayardım ayda bir dəfə gic-gic danışmaya, quş buraxmaya. O quş da mənlikdir. İndi də xəbər gəlir ki, bu adam istifaya gedir. Bilmək, yalan söhbətdir, doğrudur. Məncə ondan xoş edəm, istifaya getməmişdən qala. Mənim problemi həlləsin, ondan sonra istifaya gedir. Hala gedir, ağlı onu canına dəyməsin. Özü də bu adam deyir ki, mən 25 idi dövlətə qulluq eləmişəm, dövlətə sadiqəm, ancaq sosial şəbəkəni aça bilmirəm, başlayıram məni təhqir eləməyəm. Mən də buradan birbaşa səslənim Hadi Rəcəbi. Ay sənin başıma duranım. Sənin birinci başıma duranma lazımdır, sənin sənətindir, mənim kimi vətəndaşın doğumuna durma. Ancaq səni mən seçsəydim, səni mən seçməmişəm. Səni Ramiz Mehdiyev seçib, 20 min vermişsən ona, o seçib səni. Mən səni seçməmişəm. Səni əgər mən seçsəydim, sən dediğin idi. Deyirsən ki, dövlət komitəsi, Heydər Əliyev fondi qurban bayramda az təminatlı ayarlarına qurban payı göndərdilər. Astaradan mənə zəng edirlər. Elə bil, mənim dədəm Kapital Bankın rəisidir, mənə zəng edirlər. Deyir, otobüs, sənin başıma dolanıb. Jurnalistlar ta bizim məsələndə iştirmalaşdı. Astara rayında bir dənə şəhiddən başqa az təminatlı ayarlar qurban payı verir, mən də soruşuram, niyə zəng edirdim kəndin icra nümayəndəsinə? Cəlbayı salmalı, onu da çəksin, yalan olmasa 200 kilodur. O da həmin o vaxtı bu sokağda işləyib, neçə il. Qaz idaranın rəhbəri var. Ondan sonra, çıxandan sonra, sosial Ərkivanın icra nümayəndəsi olur. Ərkivanın icra nümayəndəsindən də olanlar bu günə mənə zəng edirdi. Dedim, Cəbrayim əyim, bizim oğlu babamız Heydar babanın fondi var, mən bilən. Oğlu baba Heydar babanın fondi var. Ona da sırf Sərhət Vissəpəndidir. O az təminatlı ayarlar üçün qurban payı alıb. Siz, dedi, Topi, o payla 15 dən. Mən də belə başa düşürəm ki,
Naxçıvan klanı. Bir dəstə klan var. Onun da bir başa klanı Astaradadır. Qazanfar ağayı. Çəkmiş EMT işçisi olan. Maşin motoristki olan. Nə olub bilmirəm. O qurban payları 15 dəfə verib, qalanı da götürüb. Ətin çoxu 15 manatdırsa, 7 manatdan satıb ki, ona görə ki, ölkə başçımız tapşırıq verir ki, il ərzində Astarada burada pul göndərməlisən. Bu yetin də nə eləsin? O pulu Astarada göndərə bilmir. Ona görə göndərə bilmir ki, Astarada bütün baxanlardan üzr istəyən dönərəm. Astarada getdi başı iş yoxdur ki, getsinə işləsin. Bir fabrik yoxdur, əncə Heydər Farkı var Astarada. Heydər Farkıdan başqa heç nə yox. Evi yox, o öndərimizdir, qoy o da olsun. Əsas o deyil. Millətin qanı aç da olsa, parkda ot da yiyəcəm. Əsad odur ki, bizim parkımız var. Ona görə ki, Avrupaya biz parkla, Avrupaya biz öz demokratiyini göstəririk. Məsələn, demokratiya göstəririk ki, belə suqarın binası var, təzəndə yenə tikirlər. Göstəririk ki, belə Olimpində istədiyim var. 160 dənə siyasi mahfuz içərdə çürüyə evi yox. Ancaq Azərbaycanda günbəgün inkişaf edir. Bir gün yolu təmir edirlər, sabah yolu qazlarırlar ki, o belə kanalizasiya yadından çıxdı. Təzəndə kanalizasiya çəkir. Birisi ki, kanalizasiyayı düzəldirlər, o başda Rövnə Qabdurayevin yadına düşür ki, qazım, qaz xətti oradan çəkməmişəm. Əgər belə taranır. Uzun sözün qısası odur ki, hadi rəcətdən xayiş edirəm. İndi xayiş edirəm, yəni tələb edirəm. Yəni böyüz kimi, o böyüzdür 75 yaşı var, mən bilmirəm, onun yaşına çatarım, çatmaram. Ancaq sağ olsun, onun yaşına mən çatmaram. Ona görə ki, mən evdə bəhməşi sufi yeyirəm, o evdə yeyir balıq ikrası. Əlbəttə onun yaşına çatmaram. Ona deyirəm ki, indiyə qədər 25 il sən millət vəkili ola-ola, özün də demirsən ki, kitab yazmışam, çono çəkmişam. İndi bilmirəm, o çono Azərbaycan xalqının xeyrinədir, yoxsa sənin cibinin xeyrinədir. Onu deyə bilmərəm. Uzun sözü, sən bir dənə jest elə yenə, sənin jesti. Sən jest elə, bax, Astaray, millət vəkili, Rəşad Mahmudu var, tapşır. Rəşad Mahmud da Azərbaycanın bir nömrəli ürək əməliyyatı eyən adamdır. Ürək əməliyyatı ilə azdan, çoxdan yazdıqdır, az ev. 60 min manat ev. Açıq əməliyyat 40 min, 60 min manat ev. Evi yox, ondan pul istəmirəm, Allah xoşu. Qoyur bu səfər 120 min eləsin. Ona görə ki, kasıb təbəqədir. Üyəyi xəstələndir, gəlsin. Yolun qırağında bir dənə qəbistan qalsın özün ki, ölsün. Ona görə ki, kasıb təbəqə 60 min veya bilmək. Onu veya Ramiz Mehdiyev kimi adamıqa. Bizim köçmüş baş nazirimiz vardı. İndi xeyr əqbətli dağıxmışam onun üçün. Xəbəri yoxdur, Artur Rəsızadan. İndi onun əvəzində bizim akademiyamız çıxın Novuz Məhmədov. Ona görə ki, o adamın jestinə bax, bilir, bu səfər özünü intihar edəndə bir başa bu, Səmərətlə özünü çatdırdı ola. Telefonla onu danışdı, onu sağdı aşağı. Bəyə başnazimiz var sadəcə, Azərbaycan xalqı günbəgün çiçəyəni, inkişaf gedir. Əbi yox, fərqi yoxdur. Sözüm ondadır ki, bizim millət vəkili Hadi Rəcəbdən bir dənə jest eləsin, o bacım uşağın 6 yaşı var, 7 yaşa girir. Bu il məktəbə gedir. Ancaq bura deyirsə, Azərbaycana uşaqlar ilik var. Bilmək, 1 iyundir, neçə iyundir də uşaq bayramı. Uşaq bayramı var, bilmək, nə bayramı var. Azərbaycana hər gün bayramdır, bu sayını itirmişəm. 360 gündürsə, onun 290 günü bayramdır. Onda işim yoxdur. Bir dənə jest eləsin, var. Astarayın bu Qazanfar ağayı da tapışırsın ki, əcə onun nömrəsinə zəng çatsa. Onu əncə tapmaq üçün dəniz qırağında parkda tapa biləsən. Səhərdən axşama qədər bu adam iki, yeyib iki. Aclıq olsun, kəf olsun. Bu adamın işi də odur. Evi yox, içsin, hala xoşu. Ona zəng eləsən, bax, bacımın sosial məsələsini tapışırsın. Dayı Astaradan mənə zəng eləməsin ki, canlar prezidentə sən məktub yox. Ay bala, mən məktub yaza bilmirəm. 9-cu sinifdə məni məktəbdən qovu bura. Vəsiqəm yoxdur. Vəsiqəm vaxtı qutarır, 5 manat tapa bilmirəm. İndi də təzə vəsiqə çəkildi bura. GPS qoyurlar ona, nədir? Ona görə ki, Tofiq onu qoydu cibinə,
Bu da zonlaşda açıqlamadan sonra 5 dəqiqdən sonra Tofiq apasına. Ay bağba, Tofiq apanmaq üçün səhərdən axşama qədər kameranın altındayam. Orada işdən apam, hancı fayda yoxdur. Sözüm ondadır, sözüm ondadır ki, tapşırsın rayon icra başçısına və tapşırsın təzə rəis gəlir, polis rəis. Deyirə, cavan adamdır, Nardarandan gəlir. Görməmişəm, sividir, qismət olsa görərəm, inşallah. Ona tapşırsın, təhsil şöybəsi işçisi gəlir, təzə. Bir ay, 5 ay idi, yeri boş edib ki. İndi ola bir ay, 20.000 verib gəlibmişəm. Ona tapşırsın, bu dövlət, Heydər babamızın fondu var. Onun fondundan, dövlət tərəfindən məktəbin partaları təşkil eləsin və onun yardım məsələsi düzəlsin. Əgər buna baxmasa, evi öndürsələrdə evi Azərbaycan səfirliyinin qabında, bütün səfirlərin qabında aclıq axşəsi çəkir. Onsuz da problem yoxdur, gəlindim. Nə olacaq, olacaq.